adım Sezandır. 4 uşağım, 3 bacım var, 1 qardaşım. Papam, anam bizi atdıqdan sonra nənəm bizə baxırdı. Mənim atam da anamdır, nənəmdir. Mən nənəmi çox sevirəm. Nənəmə söz vermişəm ki, böyüyəndə futbolçu olacağam. Selcan, səni təbrik edirəm. Biz səni Fransa Avropa Çempionatının final oyununa göndəririk. Al bunu, bu sənin biletindir. Mən inanmırdım ki, Fransaya gedəm. Siz qaçdım və göstərdim bacıma, qardaşımı göstərdim. Çox sevindim. Çox sağ olun ki, məni Fransaya göndərdiniz.